Azərbaycanın Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalarında işğaldan əvvəl mövcud olan 5 ilə örtülü 229 min hektar sahədən 54 min hektarını, yəni 25%-ni Ermənistan işğal dövründə məhv edib. Meşələrin kütləvi şəkildə qırılması torpaqların eroziyasına səbəb olmaqla yanaşı, meşə ekosisteminin və onun tərkib hissəsi olan qiymətli flora və fauna növlərinin məhvinə gətirib çıxarıb. Bu fikir Azərbaycanın Şərqi Zəngəzur və Qarabağ iqtisadi zonalarında ətraf mühitin və təbii sərvətlərin vəziyyəti mövzusunda AD Universitetində ölkəmizdəki diplomatik korpusun nümayəndələri üçün keçirilən brifinqdə səslənib. Qeyd olunub ki, işğal dövründə dəyəri milyardlarla qiymətləndirilən 52 yataq istismar olunaraq talan edilib. Bugün də Azərbaycan və Ermənistan arasında yerləşən transsərhəd çaylarımız, xüsusilə də Oxçu çay, Ermənistanda yerləşən Zəngəzur mis molibden və Qafan mis filisaflaşdırma kombinatlarının təmizlənməməsi, istehsalat suları, eləcə də Qafan və Qacaran şəhərlərində formalaşan məişət çirkab suları ilə davamlı olaraq çirkləndirilir. Hazırda çayın yatağı ekoloji fəlakət zonasına çevrilib. Qiymətləndirmələr çalışılmalı ki, dəqiq aparılsın, çünki bu qiymətləndirmələrin nəticəsi olaraq yəqin ki, Azərbaycan dövləti qarşı tərəfə hansısa təzminat davaları açacaq. Ona görə də mübahisələndirilməməlidir. Bunu biz başa düşürük. Ona görə də bütün monitorinqlərimizdə yerli mütəxəssislərlə yanaşı Nazirliyin və ölkədə aidiyyatı qurumların ixtisaslı mütəxəssisləri ilə yanaşı həm də çalışırıq ki, təmsil olunduğumuz beynəlxalq təşkilatlardan, konvensiyalardan da ekspertləri dəvət edir. Yəqin ki, növbəti dövrlərdə bu rəqəmlər də artıq ictimailəşdiriləcək. Amma mən qısaca bir şey deyə bilərəm ki, bu milyard dollarlarla ölçülən böyük bir rəqəmlərdir ki, sırf ətraf mühit, ekologiya və təbii ehtiyatlarımıza dəymiş ziyanların həcmləri, yəni bu milyard dollarlarla ölçülən böyük bir zərərdən söhbət gedir.